Abi ben de Dubai'ye aldım. Bu arada. Ahi iflas, ahi iflas. Baya bu iflas. Yemezsin ha, yeme, yeme. Yiyor, kadınlar emiyor. İflas. Yiyor, ay iflas. Bu no, iflas, iflas. Ay Dubai, Dubai, iflas nerede? Dubai, Dubai. Bu no, bu no. Ha, iflas. Onu ben çektim. Ha. Dubai'ye. Su yüreğinde kaldı. Yeri gelmişken burada Aksafa'dan gelen konaklarımız da var. Selamlıyorum siz dostlar. Hoş gelmişsiniz. Şimdi çok maraqlı bir sual hamının beyninde dövreliyor. Aksakal bu yaşında niye Dubai'ye gitmek istiyordu? Nüşabə xanım, ilk sizden fikirlerinizi ala. Yok, Aksakal'dan qabaq mən düşünürüm ki, o Dubai'dan gelen konak neye gelmişti? Qonaq idisə kim üçün, kime gelmişti? Yani fikir tamamlanmadı sizin fikrinizcə. Xuraman xanım. Ümumiyyətlə, əvvəli də elə sonu da aydın olmadı mənə. Yani tam anlamadım nə baş verdi. Düzdür orada səmimilik var idi, falan peşman, amma tamamilə anlaya bilmədim orada nə baş verdi. Həm qonaq, həm sonda niyə belə, niyə el oldu? Nə baş verdi? Yani qonaq gəlib, sonra ya, aksakal gedir Dubai'ye. Qonaq niyə gəlmişdi, aksakal niyə getdi? Heç gedə də bilmədi, yəni qaldı. Coşqun bəy? Yəni, əvvəldən qonaqpərvərliyimizi göstərdilər. Yəni, bunu keçən belişdə də görmüşdük ki, gələn qonaq hardan olur olsun, biz öz qonaqpərvərliyimizi göstərdik. Amma biraz, nə tərdiyim, çox mənasız şişirtmişdilər. Mənasız şişirtmişdilər qonaqpərvərliyi. Yəni daha da yaxşı eləmək olardı. Yəni daha da başqa cür yanaşmaq olardı. Bilmədim. Qaqaş kim idi? Niyə gəldi? Hara gəldi? Niyə getdi? Kişi niyə yıxıldı? İndi Aksafadan gələn qonaqlarımız, münsiflərimizin fikrinlə razısınızsa alqışlayın. Razı deyillər. Alqışlayan Bakıdan gələn qonaqlardır ya. Aksafadan gələn qonaqlar alqışlamır. Sizcə yaxşıydısa alqışlayın. Kim öz ayranına tuş deyər? Heç kim öz ayranına tuş deməz.